Salamlayıram əziz xanımlar. Bu gün iftarımıza Berliner hazırladım. Avstraliyada və Almaniyada məşhur ponçik növüdür. Yumru olur, içində ə, əsasən cəm olur, bəzi hallarda krem, üstündə isə pudra şəkəri. Demək, bizə lazım olan ərzaqlar: un, ərinmiş yağ və ya xod marqarin, duz, şəkər, süd, 3 yumurta və mayanın yarısı vanilin. Əslində bura yumurta sarısı gedir 2 dənə. Mən onu bir yumurta ilə əvəz elədim. Demək, birinci quru ərzaqları qarışdırırıq. Şəkəri və duzu una əlavə edirik. Sonra ə, qarışdırdıqdan sonra ilıq südümüzü əlavə edirik və həmin ora ə, yaşmayanı əzib ə, tökürük. Yaşmaya ilə olan bütün, ə, deməli, ə, bişintilər, ə, onlar tez köpür, yaxşı köpür, yaxşı gəlir. Ona görə də mən yaşmaya ilə işləməyi çox sevirəm. Əgər yaşmaya götürməyəsinizsə, bir paçka qovrumaya götürə bilərsiniz. Demək, yaşmayanı tökdükdən sonra yumurtanı və ə, yağı əlavə edirik. Məndə burada marqarindir. Əlavə edib yumuşaq ələ yapışmayan ə, xəmir yoğurur. Xəmirimiz çox yumuşaqdır, çox zərifdir. Üstünü örtüb 1 saat isti yerdə saxlayırıq ki, xəmir gəlsin. Demək, xəmiri 12 eyni və bərabər kündəyə böldüm. Siz istəyirsiniz bələcə-bələcədə eləyib ə, çox ponçiklər bişirə bilərsiniz kündələdikdən sonra üzərini yenə örtəcəm. Hardasa 20-25 dəqiqə gözləyəcəm gəlsin. Baxın mən xəmirin üstündən basıram, amma gərək bir az çox basayım çünki yaş mayalı xəmir tez köpür, yaxşı köpür demək yağı isidirəm çox vam xodda və gəlmiş xəmirin başı aşağı istinilmiş yağda qızardıram. Demək xəmiri qoyuram yağın içinə, qapağını örtürəm. Bir müddət sonra baxıram ki, bişibdi. Çevirirəm və yenə qapağı bağlı halda bişirirəm. Çünki xəmir qombuldu, topuşdu. İçi bişsin, ya, içi yaxşı bişsin deyən vam xodda qapağı bağlı vəziyyətdə bişirmək lazımdır. Baxın, bütün ponçiklərim hamısı bişdi. İçini kremleyəcəm. Əgər ekler ə, nasadqanız varsa onunla kremləyə bilərsiniz, yoxdursa mənim kimi çöflə yer eləyirsiniz krem üçün və içini içliyirsiniz. İstərsəniz dediyim kimi cəm götürə bilərsiniz. İstərsəniz mənim kimi krem. Mən ə, dünən hazırladığım ev üsulu şokoladlı pasta götürdüm və onunla içlədim. Üzərinə şə şəkər podrası səprik və servisə artıq hazırdır. Onda deyim ki, mən gözlədim, ponçiklər soyusun, sonra krem vurdum ki, birdən krem əriyər. Baxın, artıq hazırdır. İçi də çox gözəl bişibdi. Çox dadlı, çox ləzzətlidir. Yeyən hamı bəyəndi. Buyurun, sizlər də hazırlayın və bizimlə qalın hələlik.